Sumqayıt şəhərində abadlıq və quruculuq işləri yüksək səviyyədə və keyfiyyətlə davam etdirilir. Hər kəsə bəllidir ki, şəhər günü-gündən gözəlləşərək yeni görkəm alır. Ölkə rəhbərinin məlum sərəncamları ilə həmrəli şəhərində kompleks yenidən qurma işləri görülür. Yeni-yeni layihələr icra olunur. Abadlıq quruculuq işləri nəinki şəhərin mərkəzində, eyni zamanda Sumqayıtın ucqar olan ərazilərində də həyata keçirilir. Belə ki, Sumqayıtda ətraf mühitin mühafizəsi ilə bağlı müəyyən işlər görülməkdədir. Şəhərdə təmizliyin qorunması prioritet məsələ kimi qarşıya qoyulub. Sumqayıt Şəhər Təmizlik Departamenti tərəfindən şəhərdə magistral və məhəllə daxili yolların abadlaşdırılması da daim diqqət mərkəzində saxlanılır. Səliqə sağman, təmizlik yaxşı əməldir, sağlamlıq və gözəllikdir. Ata-babalarımız təmizlik imandan gəlir kəlməsini nahaqdan deməyiblər. Təmizlik departamentinin əməkdaşları şəhərdə səliqə sağmanın nəzarətdə saxlanılması üçün iki növbəli iş rejimində çalışırlar. Şəhərin fasiləsiz təmizlənməsi üçün hər tərəfli imkanlar yaradılıb. Məşət tullantılarının vaxtı-vaxtında toplanması və şəhərdən kənarlaşdırılması işində mühüm rol oynayan maşın və mexanizmlərlə təminat diqqət mərkəzində saxlanılıb. Texnikalar şəhərdə təmizlik işlərinin aparılmasını, məşət tullantılarının yığılmasını, daşınmasını yüksək səviyyədə həyata keçirməyə imkan verir. Şəhərin Səməd Vurğun, Çerkasi, Köroğlu küçələrində tullantıların ətrafa yayılmaması üçün nəzərdə tutulan yerlərdə tullantı məntəqələri yaradılıb. Sumqayıtın abadlaşdırılması istiqamətində işlər bundan sonra daha böyük həcmdə və daha geniş sürətdə həyata keçiriləcək. Güylü Əli Quliyeva, Elbrus İsmayılov, Dünya TV.